sevgi çat verdi. Müasir Leyli ve Mecnun ayrıldı. Olmazın sınavlardan geçen, bir gülüp bir ağlayan, çetinliklerin karşısına el ele verip çıkan Aksana ile Elşad Xose yollarını ayırdı. Cütlüğün arasında yaşanan problemler erşe kalktı. Yayılan haberlere göre ayrılığa sebep Elşad'ın bazı hareketleri olup bu haber medyanın altını üstüne çevirdi. Bütün bu haberlere o ATV magazinde aydınlık getirdi. Evvel daş atıp başını tuttu. Gah nala gah muha vurdu. Mən demirəm ki biz ayrılmışıq və yaxud ayrılmamışıq yani. Aksana indiki hayatından çok razıdır. Mən hal-hazırda çok xoşbəxtəm. Çok xoşbəxtəm. Hal-hazırda çok xoşbəxt hisslər keçirirəm həqiqətən də. Ailəm yanımda. Ama heç nəyə görə də peşmançılıq çəkmir. Ümumiyyətlə insan hər addımına peşman ola bilər ki olsun, ama olmalı deyil. Çünkü her addım ona axırda bir nəticə göstərir. Bu nəticə yaxşı olur, yoxsa pis, o her şey bəxtdən asılıdır. Söhbətin şirin yerində gözümüzə körpə qız deyil. Bu qızcığaz kimdir? Beynimizdeki sualları duyan Aksana bu məsələyə də aydınlıq gətirdi. Bu körpəni görəndə dedim ki, bu sənin qızındır. Yox, mənim qızımdır, görürsən, bu gələcək şuna deyəsən. Mənim qızımdır, qardaşımın qızıdır. Ayşə xanım, qardaşımın qızı. Bugündən belə onun yanında ancaq ailəsini, bu körpə qızı görə biləcəksiniz. Mənim hal-hazırda demək olar ki, ən dəyərli, ən sevdiyim, ən nə bilimi, həyatım, aşkım. Mənim, həqiqətən, ölürəm də buna da, ölürəm. Aycan, hal-hazırda istədiyim, demək istəyirəm ki, mən çox xoşbəxtəm. Çox xoşbəxtəm, çox xoşbəxtəm, çox xoşbəxtəm. Məsələni tam aydınlaşdırmaq üçün ikinci tərəflə də əlaqə saxladıq. Müxbirimizin zənginə cavab verən Xose, şəhər kənarında olduğunu vurğulayaraq, aralarında həqiqətən də problemlərin olduğunu etiraf elədi. Bu cütlüyün sonunun boşanmağa, yoxsa barışmağa doğru gedəcəyini isə zaman göstərər. Taleyin işini bilmək olmaz. Bir də gördün, əl-ələ verib kamera qarşısına keçdilər.